Biz bir millətçi dövlət sözü bənim sözümdür. Sonra buna Təxxanı birləşdirdi. Sonra Həsən Əslanov birləşdirdi Azərbaycanın düşləfaqı. Sonra da Heydər Əliyev birləşdirdi. Dedilə Heydər Əliyevdir biz millətçi dövlət. Biz bu bir millətçi dövlətiz məsələsində belə düşünürdük. Elincin bu cürür. Zaman-zaman bu içi dövlət haqqında da düşünməliyik. Nasıl edəli? 10 cür federal formalar var. Bu gün bu yararlı olarsa bir konfederasiya forması tapaq. Məsələn, deyək ki, hətta paraların kurslarını yaxınlaşdırmaq. 1. E, deyək ki, kövrükləri götürmək. 2. E, Orduları bir-birindən elətmək, ordu bir yerdə manevrlər keçirsin, bir-birinə e, e, yaxın olsun. 3. Deyək ki, e, müxtəlif iqtisadi-iqlim məsələləri uyğunlaşdıralım. İstəsal klasselərində də dəxilə... xəq